Qış fəslini yaşamağımıza baxmayaraq, ölkə ərazisində bəzi hallarda yaza xas isti müşahidə olunur. Hava şəraitinin dəyişkən keçməsi ölkə ərazisində infeksion xəstəliklərin baş qaldırmasına şərait yaradır. Qrip və bu kimi xəstəliklər öz təsirini ən çox məktəblərdə göstərir. Məhz bu səbəbdən məktəblərdə şagirdlərin davamiyyəti kəskin aşağı düşüb. Şəki şəhərində fəaliyyət göstərən bir neçə orta məktəbdə aparılan araşdırmalar da bunu deməyə əsas verir. Jurnal üzrə 20 nəfərdir, 6 nəfər gəlməyib üzrlü səbəbə görə xəstədirlər. Sinifdə 23 nəfər tələbə var, ancaq 6 nəfər iştirak eləmir. Sinifdə 9-cu sinifdə 25 şagird var. Bu xəstəliklə səbəbli şagirdlərdən 8 nəfər iştirak eləmir. Sinifdə jurnal üzrə 26 uşaq var. Hal-hazırda sinifimizdə 8 uşaq iştirak etmir. Xəstəliklə əlaqədar davamiyyətin aşağı düşməsi öz növbəsində tədris prosesinə mənfi təsir göstərir. Nəticədə şagirdlər dərs proqramından geri qalır, mövzuların mənimsənilməsində çətinlik yaranır. Şəkinin iki məktəbində xəstəliklə əlaqədar davamiyyət 30% aşağı düşüb. Son 10 gün ərzində şagirdlərimizin davamiyyəti xeyli aşağı düşmüşdür. Xüsusən də ibtidai siniflərdə. Məsələn, ibtidai siniflərimizdə bizim təqribən gün ərzində 60 nəfər, 70 nəfərə qədər şagirdimiz təhsildən qalır. Və məktəb üzrə ibtidai siniflərimizdə 50 nəfər, yuxarı siniflərimizdə isə 110 nəfərə qədər şagird xəstəliklə bağlı təhsildən qalmışlar. 20%-ə qədər şagird dərsə gəlməmişdir. Bu da istəyirsiniz təlim-tərbiyə işinə öz mənfi təsirini göstərir. Biz çalışacaq, dərsə gəlmək şahidlərlə əlaqə saxlayaq, onlar dərsdən sonra dayanaraq geridə qaldıqları, öyrənmədikləri mövzuları müəllimlərin, yoldaşların köməyi ilə öyrənsinlər. Rayonda demək olar ki, bütün məktəblər bu problemlə üzləşib. Müəllimlər şagirdlərin xəstə vəziyyətdə dərsə gəlməsini məsləhət görmür. Çünki belə şagirdlərin dərsdə iştirakı xəstəliyin yayılmasına şərait yaradır. Bu xəstəliklərdə uşaqların məktəbə gəlməsi məncə lazım deyil. Çünki bu xəstəliklər yoluxucu xəstəliklərdir. Ona görə də məktəbimizdə müəyyən bu səbəblərə görə davamiyyət nisbətən siniflərdə zəif olur. Xəstəliyin yayılmasının qarşısının alınması məqsədi ilə həkimlər xəstə uşaqların qapalı şəraitdə müalicə almasını məsləhət görür. Bundan əlavə, ictimai yerlərdə ünsiyyət zamanı qoruyucu maskadan istifadə olunması tövsiyə olunur. Burun dəliyinə oksalinmazı çəkməlidirlər. Remantadin adlı profilaktika məqsədi ilə remantadin adlı tabletlərdən istifadə etmək olar. Mütləq ağıza maska geymək lazımdır. Ağız və burun boşluğu həm bu, həm xəstə üçün vacibdir, həm sağlam şəxslər üçün vacibdir ki, xəstə şəxslərdən sağlam insanlar yoluxmasının bu yolla qarşısı alınsın. Havaların nə vaxta qədər belə davam edəcəyi isə bilinmir. İstisna olunmur ki, qış elə bu akkordla da ömrünü bahara təhvil verəcək. Odur ki, havaların tez-tez dəyişməsinə aldanmaq olmaz. Çalışın xəstəliklərdən özünüzü qoruyun. Çünki əsas olan sizin sağlamlığınızdır. İlqar Yaşaroğlu, Ruslan Herayev, Cavad Mustafazadə, Kanal S xəbər.